Gözün qabağı ayağın altını görmür. Nədir nə olub? Hə, biraz normal danış. Sən bir yabana görüm sən kimsən? Gözün zəif görür, bir də ona bağışlı deməyə gözün görmür, bağışlanmışlar. Adra, sən ne deyirsən, o eləyir də. O eləyir bu düşün, də bax. Gəl bura bir dənə. Bura gəl. Hala bir dəqiqə gözlə görür, şu əlbə sal aşağı. Əlbə sal aşağı. Keçib mənə çiyin vurub. Sən vurmusan mənə. Keçib mənə çiyin vursan. Fərqi var. Sən mənə niyə üzr istəyirsən? Sən mənə vurmamısan, o vurub mənə. Fərqi var sənə. Nə hələtə gör çox şeydir. Sən keç. Bura gəl, bura gəl, bura bura gəl. Bura gəl. This is the way I like to work things. Never gonna stop while I'm hard working. I am in the zone where I can't stop it. Yap, kayıt yap, ağlama, gel bura. Gel bura, ağlama. Gel bura, ağlama.